Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Siz kanal 13-ün efirində diyaloq verilişinə baxırsınız. Verilişimizin bugünkü mövzusu sosial media web səhifəsinin hazırlanması layihəsi barədədir. Qonağımız Rəqəmsal İnkişaf Təşkilatının rəhbəri Könül Ağayevadır. Salam Könül xanım, sizi salamlayıram və buyurun təşkilat haqqında məlumat verin. Təşkilatınız nə zaman yaranıb və hansı istiqamətdə fəaliyyət göstərir? Buyurun. Bizim təşkilat Rəqəmsal İnkişaf İctimai Birliyi 2006-cı ildə Ədliyyə Nazirliyindən qeydiyyatdan keçərək fəaliyyətə başlamışdı. Fəaliyyət çərçivəmiz əsasən informasiya kommunikasiya texnologiyaları sayəsi üzrə layihələr həyata keçirmək, vətəndaş cəmiyyətinin inkişafı naminə bir çox layihələri həyata keçirmək, gənclərə, gənc xanımlara yardımcı olmaq, təlimlərin təşkili olması ilə bağlı bir çox yeni medianı əhatə edən proqramlar üzərində işləmək, informasiyaların toplanması ilə əlaqədar yeni-yeni məlumatların əldə olunması ilə bağlı fəaliyyət göstərməkdir. Aha, bugünə qədər hansı layihələriniz olub və layihələrdən nəticə əldə etmisiniz? Bu barədə danışardınız. 2008-ci ildən biz fəaliyyətə başlamışıq. 2008-ci ildən hazırki vəziyyətə kimi biz bir çox layihələrə imza atmışıq. Layihələrimiz həmişə uğurlu alınıbdır. İlk layihəmiz Amerika səfirliyi tərəfindən maliyyələşdirilən 5-ə kimi kampaniyası idi. Həmin kampaniya çərçivəsində biz prezident seçkiləri ilə bağlı seçicilərin seçkilərə cəlb olunması layihəsini təşkil etmək idi. Layihənin adı 5-ə kimi kampaniyası idi. Burada məqsəd seçiciləri seçkiyə dəvət etməkdir. Nəyə görə bu 5-ə kimi kampaniyası adlanır? Ona görə ki, biz layihə dönəmində tutaq ki, 5 nəfər seçici ilə tanış olduq və 5 nəfər həmin seçici bizə özləri ilə, hər bir seçicinin özü ilə bərabər bir başqa 5 nəfər seçicinin gətirilməsi və onlara öhdəlik götürərək həmin o seçicilər 100% seçkilərdə iştirak edərək səs verəcəyini əminliklə bildirmişdilər. Biz həmin seçki vaxtı Frontline SMS proqramından istifadə edib topladığımız mobil telefonlarına təxminən tutaq ki, 100 mobil nömrəyə anında Frontline SMS proqramının köməyi ilə anında SMS göndərərək onları bir daha həmin seçkilərə dəvət etmişdi və bizim qeyd edək ki, o ilk layihəmiz idi və çox uğurlu alınmışdı. Demək olar ki, minlərlə seçicinin seçkilərə cəlb etməyə nail olmuşdu. İkinci layihələrimizdən biri qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurası tərəfindən maliyyələşdirilən Vətəndaş Cəmiyyətinin İnkişafı naminə yerli və beynəlxalq ictimaiyyətlə əlaqələrin qurulması layihəsi olmuşdu. Həmin layihə çərçivəsində bir çox QHT nümayəndələri, eləcə də media işçilərini bir araya toplayaraq hazırda hardasa bir 30 nəfər, bizdə elə bir ki, limit 20 nəfər idi, biz 30 nəfər qəbul etdik. Çünki PR strategiyasının qurulmasına bağlı müraciətlər çox idi. Yəni, o sahə üzrə biliyi artırmaq istəyən QHT-lər var idi, media işçilər var idi ki, PR strategiyasını necə qurmaq lazımdır, o sahədə bilik artırmaq istəyirlər və 30 nəfər təlim iştirakçıları ilə birlikdə uğurlu bir layihə və təlim kitabçası hazırladıq. O da uğurlu bir layihələrimizdən biri idi. Mən ümid edirdim ki, o QHT-lərə böyük kömək göstərdi. Çünki hazırda bir çox QHT-lər var ki, adları var. Fəaliyyət göstərməsi ilə bağlı, amma bizdə elə olur ki, biz bilmirik ki, hansı QHT nə cür fəaliyyət göstərir, ictimaiyyəti özünü necə təqdim edir. Həmin o proqram çərçivəsində biz onlardan Facebookdan, Twitterdən istifadə edərək, sosial şəbəkələrə qoşularaq necə PR strategiyasını qura bilərlər, necə PR-ı apara bilərlər, o haqda məlumatlar verdik. Sonra bizim layihələrimiz olubdu qeyri-hökumət təşkilatlarına. Bizim həmin bu layihə Açıq Cəmiyyət İnstitutu Yardım Fondunun maliyyə dəstəyi ilə həyata keçirilmişdi. Layihəmizin adı Vətəndaş Cəmiyyətinin İnformasiya və Kommunikasiya Texnologiyaları üzrə biliyinin artırılması. Biz yenə də qeyri-hökumət təşkilatlarını, təşkilat nümayəndələrini bir araya toplayaraq onlar üçün blogların, web səhifələrin yaranmasını, hazırlanmasına kömək olduq. Həmin layihə çərçivəsində iştirak edən
iştirakçılarımız, nümayəndələr çox böyük həvəslə sizin təxmin fikirləşində hər hansı bir bloqun və yaxud da ki səhifənin yaradılması üçün bəlkə də səhifə bloq yaradılmaq asan bir şeydir, amma hər hansı bir səhifənin yaradılması üçün nə qədər vaxt aparır. Amma bizim təlimçilərimizin də köməyi ilə biz 7 gün çərçivəsində 10 qeyri-hökumət təşkilatına web səhifənin yaradılmasına kömək etdi. Misal üçün təşkilatlardan biri də Gənclər Klubu təşkilatıdır ki, hansı ki orada o həmin təşkilatın nümayəndəsi bizim tədbirdə, təlimdə iştirak etdi və səhifənin yaradılmasında biz onlara kömək etdik. İndi mən bilirəm ki, o uğurlu bir layihə alınıb. Yəni ki, təsəvvür edin, hər hansı bir QYT-nin elə bir QYT-i var ki, yəni fəaliyyət göstərir. Amma indi biz medianın irəlilədiyi bir dövrdə yaşayırıq. Hər hansı bir QYT-nin qeyri-hökumət təşkilatının web səhifəsi olmamağı yaxşı bir hal deyil. Yəni biz uğurlu layihələrimizdən biri də həmin o qeyri-hökumət təşkilatlarına səhifələrin yaradılmasıdır. Sonra bizdə layihələrimiz olubdur. Qadınlara qarşı zorakılıqla bağlı foto və rəsim sərgisi keçirmək, həmin problemlərlə üzləşən qadınlar öz problemlərini foto və rəsimdə əks etdirərək bizim müsabiqəyə qatırdılar. Birinci, ikinci yer üzrə mübarizə gedirdi və biz onları diplom və mükafatla, pul mükafatı ilə mükafatlandırdıq. Bir çox layihələrimiz var. Yəni onların hamısını saymaq yəni belə. Aydın da, mən istəyərdim ki, indi sizin son layihəniz barədə danışaq. Sosial media web səhifəsinin hazırlanması bu Avrasiya Əməkdaşlıq Fondunun dəstəyi ilə həyata keçirilir. Öncə sosial media haqqında məlumat verərik de tamaşaçılarımıza və sonra keçək web səhifə barədə məlumatlara. Sosial media haqqında cəmiyyət inkişaf etdikcə insanların dünya görüşü də artır. Məsəl üçün bir dönəm bundan əvvəl internet istifadəçiləri yalnız gənclərdən ibarət idi. Amma hazırda həm gənclərimiz, həm yaşlı nəsil, həm uşaqlar, həm xanımlarımız, həm kişilər hazırda yəni bir çox adam internet istifadəsinə çevrilibdir. Artıq bizim həyatımızda sosial media var. Sosial media nədir? Sosial media ünsiyyət və paylaşım üçündür və paylaşmaq üçündür. Sosial media dedikdə web texnologiyalar, web əsaslı texnologiyalara dayanaraq məlumatın daha asan ötürülməsi, informasiyanın daha asan ötürülməsi üçün yararlı bir amildir. Sosial media vasitələri, misal üçün sosial şəbəkələr, elektron informasiya saytları, bloqlar, mikrobloqlar, elə ani informasiya proqramları və bir çox forumlar, hansı ki insanlar həmin forumda iştirak edərək öz informasiyalarını asanlıqla göndərə bilirlər və eləcə də internet istifadəçiləri həmin sosial media vasitələrindən istifadə edərək, həmin proqramlardan istifadə edərək istənilən və marağında olduğu hər hansı bir məlumatı asanlıqla əldə edə bilirlər. Sosial media tarixi əsasən keçən əsrdən yaranıbdır. Keçən əsrdən internet informasiyanı əldə etmək və informasiyanı daha tez ötürmək üçün keçən əsrdən yeni media ilə bağlı informasiya elektron səhifələri və sosial şəbəkələr yaradılmağa başladı. Harusa mən bilən ilk sosial şəbəkə 1979-cu ildə UserNet adlı sosial şəbəkə idi. Həmin vaxtda o fəaliyyətə başladı, amma lakin çox uğurlu alınmadı. Çünki o vaxt o qədər də çox internet istifadəçiləri yox idi. Amma indi hazırda internet istifadəçiləri artdığına görə məşhur bildiyimiz sosial şəbəkələrdən, Facebook, Twitterdən asanlıqla istifadə edərək istənilən məlumatı anında ötürmək olur. Misal üçün, biz hər hansı bir məlumatı əvvəlcə 3-4 nəfərə və yaxud da ki, hər hansı bir kiçik qrup arasında bölüşdürürük. Amma bizim sosial şəbəkəmiz daha geniş olduqda, ətrafımızdakı sosial şəbəkələrin sayı artdıqca ötürülən məlumatlar daha asanlıqla
geniş kütləyə çatdırmaq mümkün olur. Mən istəyərdim, indi siz daha çox QHT-lərlə işlədiyiniz üçün, QHT-lərin indi sosial şəbəkələrdə fəaliyyəti nə dərəcədədir və onlar öz demək olar, fəaliyyətlərini sosial şəbəkədə yaya bilirlərmi və bu vasitələrlə vətəndaşlara çata bilirlərmi? Bunu qiymətləndirir. Hardasa 1-2-3 il bundan əvvəl demək olar ki, bu problem var idi. Yəni QHT-lər ictimaiyyətlə əlaqəni o qədər də geniş şəkildə qura bilmirdilər. Yəni, amma indi elə bir dönəmdə biz yaşayırıq ki, mikrobloqlar var, bloqlar, sosial şəbəkələr var. İstənilən qeydə və həmin bloqlardan qeydiyyatdan keçirir, sosial şəbəkələrdə qeydiyyatdan keçir, öz səhifələrini orada yaradaraq özləri haqqında, gördükləri layihə haqqında geniş formada məlumat yaya bilərlər. Təbii, 2-3 il bundan əvvəl belə bir problemimiz var idi, amma hazırda mən bilirəm ki, yoxdur. Mən var, ola bilsin, bəlkə də hər hansı bir rayonda, şəhərdən kənarda elə qeydələr ola bilər ki, o da o cür ola bilər ki, onlarda yenə də hər hansı bir kompüterlə bağlı, internetlə bağlı bir problemləri ola bilər. Amma bu Bakı şəhərində olan bir çox qeydələrin, ümumiyyətlə, rayonda da, yəni, həmin qeydələr ki, bu saat mən özüm də öz Facebook səhifəmdə görürəm. Çünki tez-tez hər dəfə yeni bir qeydənin adı görürəm, onun fan page-ini görürəm. Yəni, bu haqda irəliləyiş daha genişdir. Bəs sizin sosial media web səhifənizin haqqında da biraz məlumat verin. Qeyd etdim ki, sosial media web səhifəsi artıq oktyabr ayının əvvəllərindən tam fəaliyyətə başlayacaq və burada bloqlar haqqında, Facebook sosial şəbəkəsi haqqında və s. sosial şəbəkələrdən istifadə haqqında məlumatlar olacaq ki, bu da əsasən QHT nümayəndələri üçün və jurnalistlər üçün nəzərdə tutulub. Bizim bu həmin layihə, sosial media web səhifəsi layihəsi Avrasiya Əməkdaşlıq Fondu tərəfindən maliyyələşdirilib və aprel ayından fəaliyyət göstərir. Aprel ayından fəaliyyət göstərərək biz təxminən biz elə olur ki, birdən hər hansı bir məlumat axtaranda yeni media ilə bağlı, sosial şəbəkələrlə bağlı biz Google-da və yaxud da hər hansı bir axtarış sistemində, axtarış nəticəsində biz ən çox deyəndə demək olar ki, ingilis dilində variantlar tapırıq. Bizim yəni milli dildə o haqda məlumat demək olar ki, azdır. Yəni hər hansı bir bloqdan istifadə etmək, qeydiyyatda necə keçmək, bunu istifadə etsə hər hansı bir bloku bizim qeydlərimiz üçün, media işçilərimiz üçün nə dərəcədə köməkli ola bilər, onun fəaliyyətinə nə irəliləyişlər göstərə bilər. O haqda məlumatı biz ancaq ingilis dilində tapırıq. Və biz belə bir qərar gəldik, belə bir layihənin yazılsın, hazırlansın, belə bir səhifə fəaliyyət göstərərək həm bizim vətəndaş cəmiyyətimizdə, yəni onun tərkibində qeyri-hökumət təşkilatları, qeyri-hökumət təşkilatları, nümayəndələri, yəni hamısı, bu həm də aid olacaq şirkətlərə, digər media işçilərinə, tələbələrə, mobil istifadəçilərə, internet, kompüter, yəni bu sahəni əhatə edən bir çox istifadəçilər üçün yararlı bir informasiya toplusu olacaqdır ki, istənilən vaxt Twitterlə bağlı hər hansı bir problem varsa, o problemi Azərbaycan ingilis dilində əgər axtarırsa o problemi necə çözmək olarsa, həmin o çözməni biz bizim yerli dildə olan səhifədə axtara bilərik. Twitterlə bağlı hansı taktikalarda istifadə edərək, informasiyanı anında ötürərək və yaxud da ki, sənin izləyicilərinin sayını artıraraq onunla bağlı məlumatlar yerləşdiriləcəkdir. Daha sonra blogerlərin inkişafı ilə bağlı layihələr, məlumatlar yerləşdiriləcəkdir. Mobil telefonlardan, hansı applicationlardan, hansı proqramlardan istifadə edərək informasiyanın ötürülməsidir və yaxud da ki, hər hansı bir görünən məlumatın anında ötürülməsi ilə bağlı bu kimi mexanizmlərdən necə istifadə etmək lazım olduğu haqqında məlumat yerləşdiriləcəkdir. Aydındır, mən istəyərdim ki, siz indi sosial medianın vətəndaş cəmiyyətinin inkişafında rolu nə dərəcədədir ondan danışasınız ki, insanlar sosial mediaya niyə maraq göstərməlidir? Məsəl üçün, Twitterdən istifadənin əhəmiyyəti nədir? Və bu barədə yəni, informasiya paylaşımında bu çox güman ki, yəni, ən önəmli rol daşıyır. Bu barədə danışardınız. Onu qeyd edim ki, informasiya, bizə sosial şəbəkə nə üçün lazımdır? Sosial şəbəkə, deyək ki, hər hansı bir hökumət təşkilatı və yaxud da ki, hər hansı bir şəxs qeyri-hökumət təşkilatını boyaqıraq, hər hansı bir fərdi göstərən, fəaliyyət göstərən bir şəxsdir.
O təbii ki, qeyri hükmə fəaliyyət göstərdiyi hər hansı bir məlumatı, informasiyanı yaymaq üçün ya o gedib televiziyaya müraciət etməlidir, orada da yine külli miqdarda pul ödəməlidir və yaxud hər hansı bir başqa problemlər və yaxud da ki, indi radioya çıxmalıdır. Amma digər tərəfdən bu sosial şəbəkələrin bizə önəmi odur ki, həmin şəxs öz məlumatını, öz informasiyasını, öz gördüyü işi kütləyə daha tez, qısa və dəqiq olmaq şərtilə daha aydın şəkildə yayma imkanı verir. Hər hansı bir qeyri-hökumət təşkilatı əgər fəaliyyət göstərirsə, fəaliyyət göstərdiyi çərçivədə görülən layihələrin uğurlu alınıb alınmaması, hər hansı bir materialdır, videodur, şəkildir, informasiyadır, hər hansı bir qeydir, onların yerləşdirilməsi üçün təbii ki, bizə sosial şəbəkələrdən, bloklar, mikrobloklardan istifadə etmək çox yararlıdır. Elektron informasiya saytlarının açılması, misal üçün qeyri-hökumət təşkilatları tərəfindən hansı bir elektron informasiya saytlarının açılması və orada cəmiyyəti əhatə edən cəmiyyətdə olan problemlərə əhatə edən informasiyaları oraya yerləşdirilməsi, yəni bu hamısı sosial medianın bizə verdiyi köməklərdir ki, yəni əvvəl yox idi belə bir şey. Əvvəl informasiyanı ötürmək problemi çox idi. Amma indi gənclərimiz daha şanslıdır. Çünki həmin alətlərdə, media alətlərindən istifadə edərək informasiyanı və öz hüquqları barəsində istənilən dəqiq informasiyanı asanlıqla ötürə bilərlər. Böyük bir kütləyə. Bəs gənclərin bugün sosial şəbəkələrdən istifadəsinə necədir münasibət, necə yəni insanlar hansı məqsədlər üçün daha çox istifadə edirlər bundan? Gənclərimiz demək olar ki, çox aktivlər, çox fəallar. Yəni, Azərbaycan xüsusilə vurgulamaq olar ki, Azərbaycan internet istifadəçiləri daha çoxdur. Əsasən də gənclərimiz və birbaşa mobil telefonlardan istifadə edir, internetə qoşularaq daha aktiv, daha fəal fəaliyyət göstərirlər. Onlara, yəni ki, indiki dövr, yeni media əsridir. Yeni media əsrindən istifadə edərək, yəni bu bizə olan bu necə deyim, bu xidmətlərdən səmərəli istifadə edərək, səmərəli vaxtımızı səmərəli sərf edərək faydalı məlumatların yayılması, hər hansı bir gəncdirsə, onun biliyi varsa, hər hansı bir informasiyası varsa, onu bilməyənlər üçün ötürmək, həmin o şəxslər də ondan biliklərini, o həmin informasiyaları onlardan əldə edərək öyrənmələri o böyük bir irəliləyişdir. Hər hansı bir informasiyanı anında qəbul etmək böyük bir irəliləyişdir yeni media sahəsi üzrə. Mən istəyərdim bloqlar haqqında danışaq. Yəni, Azərbaycanda bu gün bloqçuluq da artıq inkişaf eləməyə başlayıb və demək olar ki, bizdə sözünü deyən bloqçular da var. Bu sahədə vəziyyət necədir? Yəni, bloqerlər yetərincə lazımlı dərəcədə fəaliyyət göstərə bilirlərmi? Qeyd edim ki, elektron informasiya saytları artdıqca informasiyaların daha dəqiq və sürətli şəkildə yayılması üçün yeni internet saytlarına ehtiyac duyulduğundan bloklar yaranmağa başladı. Bloklar adətən bir neçə nəfər, təşkilat, qurum, birlik tərəfindən idarə olunaraq yaradıla bilər və bloklara yerləşdirilən məlumat heç bir senzuraya sökənmədən tam dəqiq aydın şəkildə yerləşdirilə bilər. İstənilən bir məlumatı anında çatdırmaq üçün və həmin məlumatları anında çatdıran platformalar var ki, sosial platformalar, hansı ki, onlar 140 simvol sayəsində 3-4 cümlə yazmaqla istənilən problemi özündə əks etdirən məlumatları paylamaq mümkündür, yaymaq mümkündür. Blok deyəndə ilk öncə ağla mikroblok deyəndə ilk öncə ağla Twitter gəlir. Twitterdə misal üçün istifadə edərək 3-4 cümlə ilə istənilən anda blok məlumatları yaya bilərik. Digər tərəfdən Azərbaycanda blogerlərin fəaliyyəti ilə bağlı olduqca çoxdur. Haradasa bir həftə bundan əvvəl mən bir blog təlimində iştirak etdim və orada yüzlərlə blogerlər var idi. Həmin o blogerlər, mən orada şahidi oluram ki, doğrudan da blog istifadəçilərin sayı çoxalıb və blogerlər
blog açmaqla bağlı, informasiya ötürməklə bağlı çox böyük həvəsləndirici. Bu, yəni həvəsləndiricidir ki, bu həmin blog, həmin tədbirdə mən iştirak edəndə yüzlərlə bloqerlər var idi ki, öz bloqlarını hansı ki yaradıblar, orada informasiyanı dəqiq, qərarsız olaraq ötürürlər. Aydındır Könül xanım, tamaşaçılarımızdan suallar var. Onları oxuyum, daha sonra söhbətimizə davam edərik. Deməli Üstüzadə adlı tamaşaçımız yazır. Xanımın blogu var mı? Neçə ildir blogçuluqla məşğuldur? Və blog nədir sualına cavab versin mümkünsə? Artıq blog nədir sualına cavab verdik və öz blogumuz haqqında. Blog, ümumiyyətlə, blog web gündəlik deməkdir. Yəni, istənilən bir şəxs blogdan, qeydiyyatdan keçərək könüllü olaraq jurnalist fəaliyyəti göstərə bilər və nəinki hər bir kəs blogdan keçərək istənilən bir məlumatı anında çatdıra, anında yox, yəni çatdıra bilər. Dəqiq və yəni heç bir problem olmadı. Digər bir tərəfdən sual zəhmət olsa bir də təqdim edeyim. Neçə ildir blogçuluqla məşğuldur? Mən, yox, mən blogger deyiləm. Blogger deyiləm, sadəcə blogçuluqla bağlı o qədər də yox, fəaliyyətim yoxdur. Qeyri-hökumət təşkilatı rəhbəri olaraq fəaliyyət göstərirəm. Sadəcə o sahə üzrə, yeni media sahəsi üzrə fəaliyyət göstərir bizim təşkilat. Daha sonra Aliyə adlı tamaşaçımız yazır ki, QHT-lərin fəaliyyəti indi necədir, bu barədə məlumat verin. QHT-lər yeni mediyadan istifadə edərək, indi hal-hazırda çox irəliləyirlər. Bayaq mən o haqda demişdim yadınızdasa. Yəni, hazırda bir çox qeyri-hökumət təşkilatları sosial media, yəni sosial şəbəkələrdən qeydiyyatdan keçərək, onlar özlərinin fan peyçlərini və təşkilatın səhifələrini yaradaraq məlumat ötürürlər. Yəni, təşkilat haqqında, təşkilatın növbəti dəfə hansı bir layihə görəcəksə, o haqda məlumat yayılır. Sabir bəy yazır ki, QHT necə yaratmalı var? Mən xatırladım ki, qonağımız QHT-lərin sosial mediyadan istifadəsi ilə bağlı məlumatlar verir. Yəni, QHT-lərin necə yaratılması artıq başqa bir verilişin mövzusudur. Natiq bəy yazır ki, hansı yararlı layihələrini siyata keçir? Verilişimizin əvvəlində biz bu barədə danışdıq və suallarımız bu qədədir. Mən sizə təşəkkür edirəm verilişimizə qatıldığınız üçün. Və xatırladım ki, biz sosial media web səhifəsinin yaradılması layihəsindən danışıldıq ki, bu layihə artıq oktyabrın əvvəllərindən fəaliyyətə başlayıb web səhifə. Bu səhifə deməli sosialmedia.net saytından və orqdan. Aha. Və həmçinin o səhifəsindən bu sayta daxil olub məlumatları əldə edə bilərsiniz. Oktyabr ayının əvvəlləri fəaliyyət göstərəcək. Aydındır. Sizə təşəkkür edirəm və tamaşaçılarımıza təşəkkür edirəm bizi izlədiyiniz üçün. Növbəti həftədə görüşənə dək.